Salamışaqlar, hər birinizi xoş gördük. Azərbaycan dili 2-ci sinif 1-ci hissədən izahlı lüğətin ev tapşırıqlarına nəzər salaq. İlk öncə başlayırıq. 6A. Əlifbə sırasına nəzərə alaraq hər bir sözdən sonra yeni bir söz yaz. Burada uşaqlar sözlər əlifbə sırası ilə verilib və boşluqlar var. Biz həmin boşluqlarda əlifbə sırası ilə müxtəlif sözlər yazacağıq. Mən nümunə olaraq sözlər yazmışam, siz fərqli sözlərdən istifadə edə bilərsiniz. Aslan sözündən sonra bayraq, corab sözündən sonra çörək, daş sözündən sonra ev, ətir sözündən sonra fincan, günəş sözündən sonra həyət, xoruzdan sonra ildırım, jilet sözündən sonra kələm, qayıq sözündən sonra limon, meşə sözündən sonra isə nərdivan sözündən istifadə etmişəm. Keçid alırıq B tapşırığına. Verilmiş sözləri uyğun izahların qarşısında yaz. Qarabağda bitən çiçək bülbülə bənzəyən gül. Əlbəttə ki, bu xarı bülbüldür. Qarlı, yağışlı, dağıdıcı külək. Bu tufan adlanır. Payız fəslində budaqlardan tökülən saralmış quru yarpaqlar. Xəzəl. Taxıl bitkilərinin əkildiyi yer tarla. Bu adlanacaq zəmin. Ocaqdan közü və ya qızmar bir şey götürmək üçün alət. Təbii ki, bu maşadır. Xırda, uzunsov, tünd qırmızı, turş meyvə, zoğal. Gəmilərə yol göstərmək üçün işığı olan hündür güllə. Bu mayak adlanır. At, inək və s. ev heyvanlarının saxlanıldığı tikili isə tövlədir. İndi isə biz uşaqlar C tapşırığında həmin sözləri əlifba sırası ilə düzürük. Burada biz xarı bülbül, daha sonra xəzər, maşa, maya, tövlə, tufan, zəmi və zoğal sözlərini qeyd edəcəyik. Bugünkü mövzumuz bu qədər. Sizinlə sağollaşıram. Sağ olun, salamat qalın. Thank you.